Ermənistanın baş naziri Nikol Paşinyan ölkəni Rusiya'dan Qərb istiqamətinə döndərməyə davam edir. Artıq Rusiya biznesinin Ermənistandan sıxışdırılmasına da başlanıb. Belə ki, Ermənistanın Dövlət Xidmətlərinin Tənzimlənməsi üzrə Komissiya sabah keçiriləcək iclasında Rusiyanın MTS PJ-nin törəmə operatoru olan MTS Ermənistan qapalı səhmdar cəmiyyətinin şirkətin səhmlərinin satışı üzrə əməliyyatı başa çatdırmaq üçün müraciət ərizəsini təsdiq etməyi planlaşdırır. Komissiyanın saytında yerləşdirilən qararla hesab nöqte dolunub ki, qurum MDS Ermənistanın səhmlərinin 100% nin Kiprin Fedilco Group Limited şirkətinə satışı üzrə müqavilənin bağlanmasına razıdır. Əgər müqavilə bağlanarsa, MTS Ermənistan artıq MTS qrupunun üzvü sayılmayacaq. Bəla eləliklə Ermənistan hakimiyyəti Rusiyanın təkçi İrvanın siyasi kursuna deyil, həm də Ermənistan iqtisadiyyatına təsirinə son qoymaq arzusunu gizlətmir. Yayılan xəbərlər arasında o da vurğulanır ki, Ermənistanın baş naziri Nikol Paşinyan ekspertlərin, bəzi informasiya platformaları və təbliğat mediası nümayəndələrinin iştiraki ilə bu yaxınlarda keçirilən qapalı iclasda hökumətin xarici siyasətində dəyişiklik etdiyini açıqlayıb. Paşinyan bundan sonra Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının eləcə də Müstəqil Dövlətlər Birliyinə işində iştirak etməyəcəyini və bu strukturları əvəz edəcək şəxs axtardığını bildirib. O həmçinin qeyd edib ki, Qərb tərəfdaşlarından müxtəlif sahələrdə çoxlu maraqlı vədlər var. Ermənistan hökuməti hesab edir ki, Rusiya ilə ittifaqda qalmaq mənasızdır. Həmçinin Ermənistan Rusiyanı tərk etsə heç nə baş verməyəcək, çünki Moskva daha heç kimi cəzalandıra bilməyəcək. Siyasi dairələr, o cümlədən Ermənistanın qərbdəki hamiləri Paşinyanın Rusiya qarşı demarşının necə nəticələnəcəyini, Rusiyanın baş verənlərə reaksiyasını maraqla gözləyirlər. Cunay Bünyadzadə, Elnur Orucov, Astvə xəbər.